institutunda onun Moskva Psixologiya institutunda onun mədəniyyət mədəniyyət antropologiyası və tarix hissəsi araşdırıldı. Avstriyanın psixoanaliz institutunda isə onun daha çox psixoloji hissəsi araşdırıldı. Etnopsixologiya ümumiyyətlə belə bir şey deyim, etnopsixologiya da çox maraqlı bir sahədir və belə də deyə bilərəm çox antropologiyanın psixologiyası olur və xalqların psixologiyasını analiz edən bir sahədir. O ona görə də burada həm tarix olur, antropologiya olur, fəlsəfə olur, mədəniyyət olur, hamsını qarışdırırsan və ümumən bir dənə portret çəkməyə çalışsasan Məndə biz çox maraqlıdır. Çalışdıq bizim bir portretimizi çizək və bizim bir portretimizi çizməzdən əvvəl e, niyə bu araşdırmaya başladım? Əvvəlcə onu e, şeylə iki problem ortaya var idi mənim üçün. Yəni illərdir e, əslində araşdırma özüməm. Yəni özümü araşdırırdım, öz kimliyimi araşdırırdım, öz aid olduğum e, mədəniyyəti araşdırırdım və bu araşdırdığım e, mədəniyyətdə illər boyu yaşadığım mühitdə, cəmiyyətdə iki problem görürdüm. İki problem görürdüm. Birincisi ə, ən çox ölkəmizdə ən çox multikultural dəyərlərdən danışıldığı halda niyə multikulturalizm hələ formalaşmamışdı? İkincisi 2005-ci ildən bəri etnik qazlıqlar inteqrasiya olur amma biz niyə inteqrasiya ola bilmirik? Qoyduğum araşdırma məqsədi bu idi. Bu iki iki şeyi qoymuşdum. Fondamenti qoyub bu iki fundament üzərindən araşdırma apardıq və ə, ə, araşdırmanın səbəbi o idi ki, çünki ümumiyyətlə ya səyahətlərim, ya məni bu, bu sahəyə aparan şey səyahətlərim oldu. Mən müxtəlif mədəniyyətlərin yaşadığı müxtəlif ədəbiyyətlərdə yaşayırdım və orada ə, yəni multikultural dəyərlərin necə inşaa olduğunu şahid olmuşdum. Bizdə ə, bu danışılırdı amma niyə olmurdu? Bu ən çox məni narahat edən suallardan biri idi. Ona görə də bu, bu, bu yola çıxdıq və bu iki problem qoyduq və problem ortaya qoyanda biz ə, Dissertasiyada 3 hipotez qoymuşduq. Yəni daha doğrusu 3 fərziyə ilər sürmüşdük. Mən deyirdim ki, nə? İddia eliyirdi ki, Kürsan və Azərbaycanlılar illərdir bir yerdə yaşamalarına baxmayaraq bir-birilərinə adaptasiyada çətinlik çəkirlər. İlərdə biz bunları təbii ki, dərin analiz edəcəyik. İkinci e, e, hipotez buydu ki, hər iki etnos qarşılıqlı əlaqələrdə fərqli strategiyalar seçirlər və bu fərqlilik multikulturalizmi çətinləşdirir və dilin transformasiyası ilə birgə etnik mənsubiyyət yanaşma tərzində dəyişimlər müşahidə olunur. İndi elər ki, şeylərdə buların nə olduğunu da, yəni bu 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 bu, bu, bu kontekstdə müzakirə aparacağıq. Ümid edirəm bu, bu formatda bu, bu şey bu 3 hipotez üzərindən şey gedəcək, diskussiya gedəcək. Deməli Eh, hə, dissertasiyanın araşdırma metodunu ə, nə tərcə seçmişdik. Dissertasiyada 223 nəfər ə, şey oldu və 223 anket araşdırmasında oldu və ə, bunlardan 109-u 119-u Azərbaycanlı idi, 104-ü gürcü idi və ə, Qardabani, Marniulit, Tiflis, Kakheti və ə, elə ə, bu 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 bölgədən qatılmışdı. Həmçinin e, gürcülər də eyni bölgədən idi və müxtəlif bölgələrdən də gürcülər e, var idi və bir də eyni zamanda 4 bölgədə yenə Qarda, Bani, Marneuli, Tumanisi, Bolnisi və bir də Kakheti-də e, fokus qrup çalışmaları aparıldı və daha sonra bu fokus qrup e, çalışmaları həm e, statistik ə araşdırması aparıldı. Həm də anket çalışmaları analiz edildi və anket araştırmalarında əslında biz bu, burada 4 metodu danışacağam sizə ki, daha aydın olsun. Məsələn, etnik azlıqların dominant qrup tərəfindən qəbul edilmə strategiyaları bu suallar idi, 26 sual idi. Bunu ə, verirdik ə, hər etnik azlıq nümayəndələrinə. Bir də etnik azlıqları dominant qrup tərəfindən qarşılıqlı əlaqələr strategiyası ilə bunlar da görüşlərə verirdik. O da 21 sualdan idi və bu suallar çərçivəsində verdikləri cavab, ordakı seçdikləri söz və o sözlərin analizini eləyirdik. Sonra bir də etnik kimliyin ifadət dərəcəsi də budur Azərbaycanlılar öz etnik kimliyinə nə qədər razıdırlar? Etnik kimlikləri nə qədər tanıyırlar? Daha doğrusu özlərinin nə qədər tanıyırlar? Mən harıya aitəm? Kiməm? E, niyə varam? Nəyə görə varam üzərinə ə, şərtləndirilmiş bir araşdırmaldı. Daha sonra bütün bu statistik araşdırmalardan sonra biz ə, bunları SPSS proqramı statistik proqramdır dəyərləndirib, analiz elədik. İndi onun analiz nəticələrini də sizə elə ki slaidlarda göstərəcəm. Deməli, burada indi şeyi göstərmək istəyirəm, neçə nəfər harda gürcülərdən hardan neçə nəfər iştirak edə bilmişdi və belə deyim Deməli, Azərbaycanlılardan 18-24 yaş arasında 73% iştirak edərmişdi və Gürcülərdən də 18-25 yaş arasında elə belə 38%. Yenə 25-36 yaş arasında 1900 nəfər Azərbaycanlı iştirak edərmişdi və 37-60 yaş aralığında da 7 Azərbaycanlı iştirak edərmişdi. Burada da 25-35 yaş aralığında 39 gürcü və daha sonra ə 24 ə 36 və 60 yaş aralığında da 25 kürcü iştirak edərlmişdi. Bu e, belə idi və cinsi və yaşayış yerlərində görə də belə bir şey deyək. Bu Azərbaycan iştirak edənlərin 100-ü belə -si, bir 43%-i kəndlən idi. 121 121-i də şəhərdən idi. Yəni bu Burda faiz dərəcələrdir və iştirak edənlərin 58% qadın, 42% da kişi cinsinə məxsusudur. Eee, indi araşdırmaya keçməzdən əvvəl mən eee bu niyə inteqrasiya ola bilməyimi, bilməməyimizin eee 3 üç ə, argumentasiyası ə, formalaşmışdı məndə. Daha doğrusu bu ə, üç fikri irəli sürmüşdü və üç fikir üzərindən müzakirə gedirdi. Birincisi ə, ona görə inteqrasiya formalaşa bilmir qarşılıqlı əlaqədə. Çünki ə, aşağı təhsil səviyyəsi var. İkincisi ona görə formalaşmır çünki ə, bölünmüş bir ideyoloqiya var regionda və üçüncüsü bölmüş ideologiya diasporası sindromunu formalaşdırır və diasporası sindromunu ilə artıq müzakirə edəcəyik bu nə sindromdur nədir bu və bu üç şey etnik azlıqların daha doğrusu Azərbaycanlıların güclü cəmiyyətə inteqrasiya prosesini və multikulturalizm dəyərlərini formalaşdırmaqda çətinlik ə yaradırlar. Hər nə qədər bizim ildən ilə dil öyrənmənlərin sayı artsa da, hər nə qədər ildən ilə ə, şey ildən ilə universitetə qəbul olanların sayı köçülərlə əlaqəlidir. Dövlənlərin sayı artırsa da, bu üç faktor, yəni aşağı təhsil səviyyəsi, bölünmüş ideologiya və diaspora sindromu istər-istəməz bu iki dənə qrupun, etnik qrupun qarşılıqlı əlaqələrini çətinləşdirir. Ə Marak üçün Sovet şey passovət öncəsi təhsildə toxunacağam, amma sadəcə demək istəyirəm ki, bu PISA-nın 2001-ci ilin araşdırmasıdır regiondakı təhsil üzərindədir və ə, ə, regionda ən aşağı təhsil səviyyəsi Kvemo Kartlidədir və bu bölgədə də dünyada da PISA testlərində yəni aşağı göstərici Gürcistan göstərir. Açık olaraq burdakı faizdə nə göstərirsinizmi? 16-24 yaş aralığında ə, oxuduğunu, ə, başa düşən, oxuduğunu başa düşən öz ana dilində oxuduğunu başa düşən sadəcə 0.6% insan oxuduğunu başa düşür. 25-34 yaş aralığında bu 0.8%dir və 35 yaş 35-44 yaş aralığında 0.3% insan öz ana dilində oxuduğu bir şeyi e, başa düşür. Bu pisada eyni zamanda riyazi və e, texnoloji hissə də var və bu texnoloji hissədə də e, e, eyni nəticələrdir. E, deyirlər ki, bir e, mədəniyyətin dəyişimi üçün bir e, yeni, bir fərqli bir səviyyəyə keçmək üçün, daha fərqli bir mədəniyyət inşaa etmək üçün bu səviyyə də خطoru oxuma, yazma, qavrama, oxuduğunu başa düşmə 10 faiz olmalıdır. Yəni, eee, bizdə eee 16-24 yaş aralığında e, 1000 nəfərdən sadəcə 6 nəfər oxuduğunu başa düşür. Demin, başda 20... üzr istirəm, arıya gəldiyimə hə? görə, eee bu, bu çox inandırıcı gəlmədi mənə. Yəni ya həqiqətən çox e, necə yəni 16-24 yaş arasındakı Azərbaycanlılar arasında 1000 nəfərdən sadəcə 6 nəfər mə okuyur. Bəli, də oxuduğunu başa düşür, tam olaraq qavraya bilir. OTPSA təşrisidir araşdırmalarının nəticələrini də özümüz iştirak e, özüm araşdırmışam bunları və bunları paylaşa bilərəm bu statistik göstəriciləri. Yəni nəzər hansı testlər, hansı mətnlərdən var yoxlayış üçün nələr? Nəsə? A dem, mənə 6-cı dərəcə, 6-cı dərəcə, 6-cı dərəcə fəlsəfi, fəlsəfi mətnlər də 6-cı dərəcədə. Bu, yəni nə tərdiyimsə, dilin normal bir şəkildə fəlsəfi mətn ağır olmayan fəlsəfi mətnlərdir. Ə əlbəttə dilin 9-10 dərəcəsi varsa da bu dilim orta orta dərəcəsində 6 6-cı səviyyədə olan fəlsəfi mətnlərdir və bu fəlsəfi mətnlərdə ki göstəricilərdir e, regionda oxuduğunu başa düşmə 1000 nəfərdən 6 nəfər 1000 nəfərdən 8 nəfər və 8 nəfər və 1000 nəfərdən sadəcə 3 nəfər 35-44 yaşlar arasında oxuduğunu başa düşür getmirəm. Yəni yenə də şey gəlir, oxuduğunu başa düşür. O onda söhbət mətninin özündən getməliydi. Yəni mətn çox çətin mətn olmalı idi. Çox mət çətin mətn deyildi, dediyim kimi 6-cı dərəcəli 6-cı dərəcəli mətn idi, felsefi. Orta dərəcə oxuma, orta dərəcə mətn idi. Yəni çətin mətnlər deyil. Faydındır, faydındır. Və bu bunun müqayisə üçün qeyd edeyim, bu Kanada da 1000 nəfərdən ə 270, 270 nəfərdir. Üzr istəyirəm, Estoniyada 370-dir. Estoniyada bu 370-dir. Almaniyada hardasa 290-dır və Kanada da hardasa 250, 270-dir. Yəni e, demək istəyirəm bu, bu, budur ki a, bu mətnlər bütün, yəni 79 ölkədə aparılır bu araşdırma. Bəli. Azərbaycanda da aparılırdı bu araşdırma. Bəli. Orda nə çədə və faiz? Azərbaycanın Azərbaycan 2021-də yox idi. Azərbaycan 2020-də vardı və Azərbaycan 79 ölkədən Gürcüstan 77-də idi. Gürcüstan 79 ölkədə, Gürcüstan 77-də idi. Azərbaycan 75-də idim, 76 idi. Bir-bir bilmək. Yox, yo, sadəcə sadəcə bu şeylə nə ilə gəlir? 1000 nəfərdən altı nəfər olan Azərbaycan Azərbaycanda neçə nəfər idi? O PISA-nın 2020-ci ildə Azərbaycan da aparılan araşdırmasındakı şey Azərbaycan sayısını bilmirəm, amma e, dəqiq yadımda deyil. E, bu e, bu sadəcə Gürcüstan hissəsini aldığım üçün şeydir. Tamam. Onu demim, amma bu PISA testlərində e, biz e, son ildə, yəni bu 2021-də 79 ölkədə, yəni e, son 77-ci -77 yeri e, şey elədik dur, yəni elə bir sonuncu pillə düşdük, yəni bu şeydə, bu, bu bu testlərdə. Bu test üç hissədir. Yəni riyazidir, e, riyazi hissəsi var, texnoloji hissəsi var, bir də, eee, oxuma, yazma, ədəbi hissəsi var. Ədəbi hissəsi də dediyim kimi sadəcə şeydir, 6-cı səviyyəli mətnlərdir. Çox çətin mətnlər deyil. Yəni o, orada bax belə bir göstərici olur. Yəni belə də bilərik ki, ə oxuduğunu tam olaraq başa düşə bilməyən bir nəsil yavaş-yavaş formalaşır. Bu da təbii ki, regiondakı təhsillə əlaqəli bir şeydir. Deməli, bəlkə e, də bir, bir slayd əvvəlki də ha, da olsa iki slayd əvvəlki də bu bölmüş ideologiya varıdı ha. Başqa bölümçü ideoloji. Burada tam olaraq nəyə nəzər tutursan? Onu illərdə göstərəcəm. I, ı, ı, o ı, ı. regionda olan şeylərdə də qruplaşmalardan danışacağam, siyasi qruplaşmalardan danışışam. Hansı təsir eləyir şeyə fikir ı, olaraq. Aydın, Aha. Eee, deməli e, Gürcistanın sosial psixoloji e, təsvirini e, biz, yəni 4 4 strukturda dəyərləndirəcəyik. Burada ə birincisi nədir bilirsizmi? Birincisi güc güc məsafəsidir. Yəni bu araşdırma nəticəsində ortaya çıxdı ki, əslində Gürcəstanda yaşayan etnik azlıqlar ümumiyyətlə yüksək ümmet sistem olaraq Gürcəstandakı sistem o qədər güc məsafəsinə şərtləndirilmiş bir sistemdir ki, orada xeyli bir qeyri-bərabərlik var və o qeyri-bərabərlik etnik azlıqlara qarşı xeyli diskriminasiyanın, yadlaşmanın, onların gəlmə olduğu sindromunu yaradır. Güç məsafəsi də müəyyən dominant qrupun və müəyyən bir etnosun idarədə olmasını gətirir, çıxardır və bu ölkədəki bu dominantlıq eyni zamandakı Ölkədəki iqtisadi vəziyyət regionda bir qeyri-qeyri müəyyənlik yaradırdı. Xə doğrusu ölkədə bir qeyri-mən və bu qeyri-müəyyənlik nəticəsində də iki qrup əlaqədə, daha doğrusu bir yeniliyə açıq olmamaq formalaşırdı. Yəni daha doğrusu bir dominant qrup var. Həssi etnik qruplara qarşı diskriminasiya öykiləşdirmə, yadlaşdırma aparır. Bu bununla birlikdə bu geyinməyə eyni zamanda yeniliyin açıq olmamasına gətirir və yeniliyin açıq olmamaq da Ənən səbəbi e, burdakı orientasiyadır. Niyə yeniliyə açıq ola bilmirik? Çünki ölkədə dindarlaşma və milliyyətçiləşmə çox e, formalaşıbdı və dindarlaşma və milliyyətçiləşmə orientasiyiyi, orientasiyiyi e, qeyri-müəyyənliyə aparır və qeyri-müəyyənlik də yeniliyə açıq olmamağa. Və bu yeniliyə açıq olmamaq da gələcək nəsillərdə ümumiyyətlə istiqamətini ə, bu ölkədə bir şey olmaz, bu ölkənin məsələn ə, gələcəyi yoxdur və ya burada heç bir şey inşa edə bilməyəcəyik, tez-tez insanlar ölkəyi ə, tərk edirlər, bu ölkədə gələcək görmürlər, ölkənin batdığını ə, dəyərləndirib ciddi bir nifilizm və pesimizm formalaşır və ə, bün, ə, bu gün bu Bu groupsditin araşdırması və buxussin araşdırmasında biz də daha sonra fokus qrupda, daha çox fokus qrupda bunu ə, müşahidə edə bildik. Bu həm çox maraqlıdır, bu eyni zamanda görçülərdə də eynidir və eyni zamanda Azərbaycanlılara da bu bu bu, bu şey müşaidə olunur ki, ya bu ölkədəki onların güc məsafəsi ənənəcilik. Ə, Eyni zamanda keyir müəyyənlik, yenilik çıxılmaq, eyni zamanda ki, ölkədəki orientasiya, eee, gəncliyin istiqamətini e, daha çox ölkə üçün bir şey yerləmək yox da, ha, bu ölkə üçün bir şey inşa etmək yox da ölkədən getmək, e, ölkəyə olan umutsuzluğu yaradır. Bu da nihilizm və pesimizmi yaradır gələcək gənçlik üçün. Və e, indi e, şeyə keçməzdən əvvəl bir şey danışmaq istəyirəm. Bu Sovetdən əvvəl və Sovet sonrası etnik azlıqlarla bağlı yani Azərbaycanlılar və Azərbaycanla Gürcistanın gəlişi ilə bağlı iki fərqli fərziyyə var. Birincisi odur ki, Azərbaycanlılar burada 12-ci əsirdən gəlib yerləşiblər. İkinci fərziyyədə o 17-ci 17-ci əsrdə gəlib yerləşiblər. Bu gün texnik qazlı Azərbaycanlılar bu 2014-ün araşdırmasıdır. 2014 tədqiqatına görə 6.3% təşkil edir. Azərbaycanlılar Kürçü Gürc Kürçüstanda -Gürc ümmiyyətli qazlıqların sayı Gürcüstanda 13%-dir. Bu çox maraqlı bir araşdırmadır. Bu Kolumbiya Universitetində aparılan bir araşdırmadır və orada ə Sovet dövrü əvvəl Rus Çarlığı Rusiya dövründə deməli bir dənə məktəb var idi etnik azlıqların o İslam seminariyası var idi. O dövrdə 59 dənə məscid və Sovet dövründə aparılan bir araşdırmaya əsasən də 96. 1950-ci ildə 96.3% Azərbaycanlılar oxuma yazmağı bilmirdilər bu ə, Sovet dövründə parlayan bir ə, araşdırmadır. Bunun ə, səbəbi ondadır ki, ə, burada yuxarıda dediyimiz kimi din 3 üç, üç konteksti var dini kimliyin Azərbaycanlıların üç şeyə əsaslanır. Bunun biri ideolojiktir, yeni dövr Sovetlərdən sonra formalaşan ə, bir Sovet dövründə biraz dinsizlik olsa da amma əslində orada biraz da daha ənənəvi bir şey var idi, dini yanaşma vardı. Bir də bu son dövrlərdə yaşayan, son dövrlərdə inkişaf edən ideoloji dini kimlik eyni zamanda ictimai ictimailəşmə başlayır. İldə prezentasiyada görəcəyik hansı ideyologiyalar bizim burada dini kimliyi formalaşdırır hansı ölkələrin buna təsiri var və bu ölkələrin təsiri nəticəsində niyyətəm inteqrasiya olunmur. Niyə etnik azlıqlar gürcülərin gözündə fərqli alqılanır? Buna toxunacağıq. Deməli, dövlət strategiyasına gəlmədən əvvəl etnik azlıqlara qarşı gürcülərin bir strategiyası olubdu. Bu Sovet bu Sovet dağlarından sonra səsini alırıq. Deməli ki, orientasiya var idi dövlət strategiyasında. Onlardan birincisi etnik və dini şeye dayanan və ikincisi də vətəndaşlıq kimliyinə dayanan strategiyadır. Bu son dövrü, yəni bu daha çox gürcüstanın Avropa siyasətinə, Avropa Birliyinə doğru inteqrasiya sürətlənməsindən sonra başlan başlayan bir orientasiyadır. Bundan əvvəl 90-cı illərdə Antolut strateji əsasda xaçxor etnik və dini kontekstdə dayanırdı. Ona görə də etnik və dini şey gürcülük üzərinə dayanırdı. Gürcü milliyyətçiliyi və Xristiyan dini hası qanla ötürülürdü və bu ötürülmə nəticəsində Gürcüstan gürcü olmayanlar düşmən düşman, düşman sayılırdı. Bu orientasiya idi. Amma bu orientasiya çox davam edilmədi amma bu orientasiya ümumiyyətlə maraqlı bir şuur altı formalaşdırdı bizim Azərbaycanlarda. İldə də o nəfər bir şuur altı formalaşdırıb. Ona da toxunacağıq. Bu bu etnik və dini kontekstdəki dövlət strategiyası daha sonra Avropa inteqrasiyası sürəc Avropaya inteqrasiya proseslə birlikdə vətəndaşlıq kimliyinə keçdi və vətəndaşlıq kimliyində artıq biz deyilə bilərdik ki ə yox biz etnik və e, dini kontekstdə bir dövlət qurmayacağıq. Biz bütün etnik azlıqları da əhəqqi eliyə biləcək bir e, vətəndaş kimliyi, yəni vətəndaş milliyyətçiliyi yaradacaq bir dövlət qurmalıyıq anlayışına transformasiya elədi. Amma təbii ki, bunlar bu e, gün e, Yenidə nə qədər yeterli oldu, o müzakirə olacaq. Çünki hələ də ə, Azərbaycanlılar tam olaraq özünü güclü bir vətəndaşı olaraq hiss edə bilmirlər, görə bilmirlər. İldə bunu ə, bu ildə bu fərziyyələrin statistik nəticələrini biz gö göstərəcəyik. Orada çox maraqlı nəticələr var, sizə görəcəksiniz. Deməli İndi biz keçək görək bu dominant qrupun etno psixologiya ümumiyyətlə dediyim kimi tarix ədəbiyyat və incisənətlə etnoqrafiya ilə də çox maraqlandığı üçün biz üç kontekstdə dəyərləndirdik və üç kontekst bunu göstərirdi ki, əslində dominant qrup tarixdə etnik azlıqlar, yəni daha doğru Azərbaycanlılar gəlmə və qonaq olaraq göstərilirdi. Bu həmişə də belə olubdu və bu gün Gürcistan tarixindəki etnik azlıqların yəni azərbaycanlılarla bağlı da kifayət qədər itərincə həm məlumat yoxdur, amma olan məlumat da daha çox onların gəlmə və qonaq şeyindədir. Ədəbiyyat hissəsində isə gücsən ədəbiyyatında azərbaycanlılar daha çox yerli əcnəbilər olaraq göstərilirdi. Yerlilər necə bilər? Nədir? Onlar düz illüzün illərdir burada yaşayırlar. Amma onlar ayrı dinə ayrı ə, mədəniyyətə sahib olduqları üçün onlar eyni zamanda elçinə bir-birlər hətta şeyə səyahət ediyən Puşkin ə, Tiflisə səyahət edəndə onun Ərzurum səyahətnaməsi çox maraqlıdır. Orda bir hamama gəlir. Burada meydanda bir məşhur bir hamam var. Orda ki məndə orda xatirələrində yazır ki, deyir ki, nə? burada deyir, ə, Tatardı, Tatar idi, deyir, şey deyir, Tatar idi, deyir. Hamamın deyir işçisidir. E, e, tatar idi deyir, amma deyir o, o eyni zamanda Türk, bir də Qaroo otururdu. O da deyir, e, o da deyir şey idi. Fars idi. Fars dilində bir deyir. Fars dilində danışırdı deyir. Tatar idi, fars dilində danışırdı. Eee maraqlı bir e, məqam var. E, eyni zamanda kürcə ədəbiyyatında bu gün Azərbaycanlara baxdığımız zaman onlar ayrı illər Azərbaycanlıları daha çox şərqlər hissəsinə yerləşdirirlər və özlərini daha çox qərlərlər olaraq göstərirlər və ya bəzi ədəbiyyat mətnlərində biz görə bilirik ki, dost-düşman kimi də görünəvlər. Şərqlilər daha çox gericilik simvolunu rəmzi edir, özünü gürcülər isə daha çox Avropa ilə assosiasiyalıdır, onlar özlərini də daha çox qərblilər görürlər. Buyur, buyur aras. Eee şeydə ədəbiyyat dedin yadıma düşdü. Bu E... Şota Rustaveli'nin ve Fıst Kavsan'da ise Nuruz Bayramına ait bir parça var. Ben onu parça 12. eser filmlerimse e... o şeyin yazılması. Ben o nece olur? Şimdi geldi edilmiş Nuruz Bayramı dönemde? Onun hakkında dəqiq e, malumatım məlumatım yoxdur. Ona göre tam bir şey deyə bilməyəcəm. Tamam. E... İncə sənətdə də e, deməli e, etnik e, ağzlıqlar e, daha çox e, alvericilər olaraq e, dominant qrup tərəfindən e, təsvir olunub. Ümumiyyətlə şeyə baxdığımız zaman tarix çalışmalarına da baxdığımız zaman e, bu etnik ağzlıqlar ümumiyyətlə Azərbaycanlılar daha çox eee ticarətlə və alverilən məşğul olduğu üçün məsələn Tiflisdəki buruya gələn səyyahlar da eyni eyni şeylər haqqında danışırlar və ki onları burada yaşayan etnik azərbaycanlılar, ermənilər də daha çox ticarətlə məşğul olduğuna görə də incə sənətdə məsələn azərbaycanlılar daha çox alvericilər olaraq təsvir təsvir olunurdu şeydə eee dominant qrupun qav qavrayışında İndi e, etno psixologiyanın e, fundamentini keçərdən əvvəl biz e, yəni bu diaspora psixologiyası nəyə formalaşdı və etnik e, diaspora psixologiyasını formalaşdıran e, dini millətçilik nədir? Bu, bu, bu kontekstdə e, toxunacağıq və ondan sonra niyə yadılaşır? Bir də ondan sonra üçüncü şeydə yadılaşmaya toxunacağıq. Deməli Ümumiyyətlə Gürcüstandakı etnik azlıqların özünü gürcən vətəndaşı hiss etləməməsinin şeyi fundamenti olaraq ənənəvi dini fundamentə dayanır. Hasındakı ənənəvi bu o, dini fundamentdə əsas mahiyyətü dini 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 millətçiliyə dayanır. Bu dini millətçilikdə də biz şeyi görürük ki ə, də xadxuq qanla keçən bir milliyyətçilikdir və bu qanla keçən bir milliyyətçilik mənim dinimdən olan mənim qardaşım da amma dinimdən olmayan mənim qardaşım deyil şey nədir ona görə də bu ənənəvi din fundamenti kollektiv yaddaşda elə 1990-cı ildə Sovetlər dağılmasından sonraki Gürcistan gürcülərinin dil ə kollektiv yaddaşı bu gün bizim diaspora psixologiyasının formalaşmasına yaradıbdı ki, biz illərdir burdan çıxıb ə, gedəcəyik, bura bizim vətənimiz deyil, ə, biz ə, bu bizi bura qoyulacaqlar. Bu elə maraqlı bir şeydir ki, yəni bu fundament elə belə bu ə, kollektiv ə, yaddaşı formalaşır və o kollektiv yaddaş, o qorxu ötürlüftü və o, o kollektiv yaddaş ötürüldüyü üçün bu gün <coughs> e, sabah bir-bir məsələ e, olanda və ya etnik münaqişələr yarananda və ya etnik zəmində bir toquşma olanda həmçə e, 90-cı 90-cı illərə qayıdış olunur və e, o o illərə qayıdış olanda bu, bu, bu gəlir ki, e, biz özümüz də tez-tez görürük ki, e, eyni zamanda etnik azlıqlara ə, qarşı da ə, bir bucbur bu bir ə, yanaşma var ki, onlar hə gəlmədi və onlar ə, burada ə, Azərbaycanla daha çox bağlıdır və bildiyiniz kimi bu kollektiv yadda bu gün müəyyən mənada da özündə ə, yadlaşmayı gətiribdi. Bu yadlaşma nə təriflisinizmi? Bu gün nə tam olaraq Gürcüstanlı ola bilmək, nə də tam olaraq özünü Azərbaycan Azərbaycanla əlaqələndirmək ora gedə bilmir, amma Gürcüstanda da qorxur yaşamaqdan. Bu o birin əvvəlki nəslində elə bil bunu travmasını yaşayan insanlarda incikliq, günahkarlıq Ə, alçaldılma, utanma və eee yetərsizlik yaradıbdı ki ə, bu ə, nə tərdə bilisiniz bu çox ə, maraqlıdır biz fokus qrupda işləyəndə də bu 90-cı ili görən insanlardan söhbət edəndə onlar bu travmanı yaşayan insanları görəndə bəli ə, onlar ə, eyni zamanda uşaqlarının gələcəyini də ilə görürdülər çünki bu ə, uşaqların Gürcüstanda gələcəyi olmadığını, onların irəli gedə bilməyəcəyini. Bu ə, çox maraqlı bir şeydir. İndi ilərdə ə, görək doğrudan da bu həqiqətən dilədirmi? Gürcüstanda illəri getmək üçün etnik azlıqlarla qarışırlar, nə, nə edəmlər? İleriki şeydə artıq daha çox statistik məlumatlara toxunacaq. Deməli İndi biz 4 strategiyə keçirik. Gürcüstanda yaşayan Azərbaycanlıların akkulturasiya strategiyalarına keçirik. Burada biz mən 4 strateji üzərindən araşdırma apardıq. Bu separasiyadır, assimilyasiyadır, inteqrasiyadır, marqinalizasiyadır. Yəni separasiya nədir? Mən hesab edirəm ki, Gürcüstanda yaşayan Azərbaycanlılar öz mədəni ənənələrini qoruyub saxlamalı, gürcü dilini öyrənməyə öyrən məməldilər. Ya da assimilyasiyada inanıram ki, gürcü cəmiyyətə uğur qazanmaq üçün biz yalnız gürcülərlə həqiqətən fəaliyyətlənməşlə məşğul olmalıyıq. İntegrasiyada mənim üçün həm Azərbaycan, həm də gürcü dillərini mükəmməl bilmək vacibdir və marginalizasiyada mənim üçün Azərbaycan və ya gürcü dilini mükəmməl bilməyin fərqi yoxdur. Bu 4 strategiyada ə, biz ə, statistik araşdırmalar apardıq. İndi görək, ə, deməli multikulturalizmin yaranması üçün və inteqrasiyanın yaranması üçün. Hər iki qrupda, həm Gürcülər, həm də Azərbaycanlılar inteqrasiya seçmişlər. Amma çox maraqlı bir məsələ var. E, belə bir şey yaranmamışdı. Bu araşdırmalarda çox fərqli bir nəticə çıxmışdı. İndi gəlin görək, e, burada indi bir, bir bir məqama toxunum. Bu maraqlı idi çünki onu yerləşdirməli idim. Bu nədir bilirsizmisiniz? Bu, bu Gürcüstanda yaşayan Azərbaycanının yaşayış yerlərini əsl olaraq etnik kimliklərini ifadə edəcək. Burada etnik kimliyini ifadə etmək öz etnik e, aidiyyətinə, yəni Azərbaycançılığının nə qədər qürur duyursan, Azərbaycançılığının nə qədər fəxr eliyisən və ya kognitiv komponent olaraq da sən e, nə qədər e, Azərbaycan öz Azərbaycançılığının haqqında məlumatın var, tarixə nə qədər pozitiv yanaşırsan, mədəniyyətə nə qədər pul əlaqəldir və çox maraqlıdır. E, ş, kənddə bizim araştırmada kənddəki insan kənddə yaşayan insanların e, kognitiv komponenti, yəni etnik kimliyini və etnik aidiyyətə daha müsbət yanaşırlar, məsələn, şəhərdə yaşayanlarda. Onlar özlərini daha çox azərbaycançılıqla, daha çox Azərbaycan mədəniyyəti, daha çox Azərbaycan ənənəyini ilə əlaqələndirir. Şəhərdə yaşayanlar isə burada vəziyyət çox daha fərqlidir. Bunun təbii ki, müəyyən səbəbləri var. Ona görə ki, bu kənddə yaşayan insanlar Ə, daha çox dili a, dil bilmirlər və ona görə də əsasən baxdıqları kanallar ə, Azərbaycan və türk kanallarıdır və o kanallarda da daha çox ə, milli mənəvi dəyərləri yüksəldən telekanallı proqramlar aparıldığı üçün burada yaşayan kəndi yaşayan insanlar daha çox öz etnik kimliyini, etnik mənsubiyyətini, daha çox özünü ə, şey əlaqələndirirlər Azərbaycan. Amma şəhərdə yaşayan da və vəziyyət çox da fərqlidir. İndi burada bu bununla bağlı bir şeyi göstərəcəm sizə. Bu, eee bir şey deyək, bunu keçməzdən əvvəl, eee burada yaşlan Azərbaycan. Hə, əslində bunun yaş bunu qoymamışam deyəsən. Yaşlan ilə gəli bir hissəsi var. Deməli yaşla bağlı da bir şey demək istəyirəm. 26 bu bu araştırmada 26, 16 və 25 yaşındakı insanlar, yəni iştirakçılar özlərini daha Çox Gürcüstançılıqla əlaqələndirdiklər üçün gəl əlaqələndirirlər. Amma e, 26 və 35 yaşındakı adam insanlar isə iştirakçılar özlərinə daha çox Azərbaycançılıqla əlaqələndi. Yəni bu nədən əlaqəlidir? Bilirsiniz, bu dilin dilin transformasiyası artıq bizim çox gənc dil öyrənməyə başlayır və dil dil öyrənməyə başlayanda şəhərə köçürülür və şəhərə köçməklə birlikdə artıq kimliyində də etnik kimliyində də dəyişikliklər yaşanmağa vəşdir və bu ə, dəyişimlə birlikdə ə, onun ə, yanaşma ə, yanaşma tərzi də ə, ölkəyə yanaşma tərzi kimliyə yanaşma tərzi də təəssir. 26-35 yaşındakı insan ə, daha çox azərbaycançılığa, daha çox Azərbaycan əhəmiyyətli mədəniyyətə çünki niyə? Çünki o həm dili bilmir ə, kifayət qədər ə uzun müddətdir Azərbaycan kanallarını izləyir, türk kanallarını izləyir. Bu istərsə bunu yaddaşında daha çox özünü gürcistançılıq yox, azərbaycançılıqla və türkçülüklə əlaqələndirməsini gücləndirir. Amma 16 18 və 21 yaşında aralığında olan gənclər isə özünü daha çox özünü daha çox gürcistançılıqla əlaqələndirirlər. Onlar çünki dili gürcü dilini bilirlər. Ona görə, onusiyyətdə gürcülərlə daha çox onusiyyətdədilər və bu dilin transformasiyası yəni Azərbaycan dilindən gürcü dilə keçid eyni zamanda şeyi də kognitiv və affektiv yanaşmaydı. Yəni öz kimliyinə baxış dərəcəsinin də fərqliliyini ə, göstərir eyni zamanda biz bu, bu bu kognitiv və affektiv e, komponentdə, yəni bunları ona görə qeyd etmək lazım idi yəni, ki, eyni zamanda bu öz e, mədəniyyətin nə qədər müsbət. Biz də indi deyirlər ki, kəndə gedən adam, məsələn, belə bir anlayış var, deyirlər ki, şəhərə gedir, yəni yə, dəyişmir, amma bizdən etdiyimiz kimi elə deyil. Şəhər, məsələn 18 artıq 25, 26 yaşındakı olan e, gənclər artıq e, bir neçə il sonra ən azından bu araşdırma belə göstərir ki, daha çox ə, özünün şeyindən uzaqlaşmağa başlayacaq. Özü daha çox gürcüstançılıq kiminə doğru yanaşacaq. İndi bunu harda, niyə ilə deyə bilərəm? Niyə bunu niy niyə bu belədir? Başqa bu bunu sizə bir dənə şey göstərəcəm. Bu 4 strategiyadır. Bu gürcülərin və Azərbaycanın qarşılıqlı strategiyalarıdır. Bu nədir? Bu Gürcülərlə Azərbaycanla bir-biri ilə nə tərəfə əlaqədə olmaq istəyirlər, hansı kontekstdə? Deməli, bu araştırmada e, 119 Azərbaycanlı, 104 gürcü iştirak edib. Azərbaycanlılar daha çox, dediyim kimi, inteqrasiya meyllidilər. Yəni deyirlər ki, Gürcüstan cəmiyyətində biz gürcülərlə inteqrasiya olmalıyıq. Bu bu normaldır. Amma dediyim kimi, multikulturalizmin yaranması üçün dominant qrupda gürcülər də inteqrasiya seçilməlidir. Amma çox maraqlıdır ki, gürcülər Ə burda marginalizasiya yazma, üzr istəyirəm. Separasiya seçilir. Etnik azlıqlar Gürcülərə yanaşma yaşama, yanaşmağa çalışanda güclər uzaqlaşırlar. Etnik azlıqlar daha çox dil öyrənəndə, Gürcü dili öyrənəndə və onlar daha çox güclü cəmiyyətə inteqrasiya bu qaçıqçı olur. Etnik dominant qruptan qaçıqçı olur. Bunun 2-1-2 səbəbi var. Ən azından biz elə məmnun düşünürəm ki, bunun birinci səbəbi odur ki, kifayət qədər etnik azlıq dil öyrənsə və etnik azlıq şey söz sahibi olsa, gələcəkdə bu Gürcistan millətçiliyi və Gürcistan dinçiliyi üçün çox təhlükə yarada bilər və ikincisi də nüfus məsələsidir. İstər istəməzs bu gün etnik azlıqların nüfusunda ciddi bir artış var, amma üçün nufusunda azalma olur. Ona görə də etnik ə, dominant qrup çiçəkinir. Dominant qrup ə, etnik azlıqların inteqrasiyasını sözdə, də, məsələn, görünüşdə sözdə inteqrasiya olur, amma inteqrasiya görünür, amma proses tam olaraq inteqrasiya getmir sözdə multikulturalizm müzakirə olunur, amma tam olaraq multikulturalizm formalaşmır. İndi gələk ikinci strategiyaya. Deməli, Gürcüstan cəmiyyətində uğurlu olmaq üçün baxın diqqətliyin çox maraqlıdır. Gürcülər ən son strateji olaraq etnik azlıqları ən son inteqrasiya seçirlər. Deyirlər ki, inteqrasiya bizim üçün etnik azlıqlarla priority bir şey deyil. Yəni biz niyə onların dilini, biz niyə onların mədəniyyəti və ya onların yaşam tərzini öyrənməliyik? Bu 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 bu, bu seçilmir. İkinci strategiya çox maraqlıdır. İndi bunu Azərbaycanlar üzərində nə apardıq araşdırmayı? Ya Gürcistan cəmiyyətində uğurlu olmaq üçün, daha doğrusu, prioritet olaraq yaxşı pilləkəni yüksəltmək üçün nə seçməlisən? Deməli, burada biz onu da müşahidə edə bilərik ki, etnik azlıqlar bu Gürcistan cəmiyyətində uğurlu olmaq üçün deyirlər ki, integrasiyını uğurla bilməyik. O hansızda biz integrasiya tam ola bilmirik. E, gələk burda uğurlu olmaq üçün biz asimilasiya seçirik. Və e, çox maraqlıdır ki, eyni şey Gürcistan şeyində də görürük, Gürcistan cəmiyyətində də görürük. E, gür, e, gürcülər də deyirlər ki, bəli, etnik azlıqlar Gürc cəmiyyətində uğurlu olmaq istəyirlərsə də, etnik azlıqlar Gürcistanda iştirak etmək istəyirlərsə də, bəli, e, Azərbaycanlılar və istəbular ermənlər gürcüləşməlidirlər. Eee, bu e, bu düzdür. Bu İndi biraz eee iddialı bir cümlə ola bilər. İddialı bir cümlə ola bilər amma eee belə baxanda da ə, çox real olan görən bir şeydir. Çünki ə, ümumiyyətlə baxdığımız zaman ə, bir çox ə, dövlətlərdə qəlli bir pilləyə yüksəlmək üçün ə, istər istəməz o kimliyi nə mənimsəmək lazımdır. Amma bu gün Kürqüstan da dediyim kimi ee Gürcüstançılıq formalaşması üçün gələcək Gürcüstandakı ənənəvi din anlayışı, yəni qana və ee qana və dediyim kimi xristianlığa aid olan bu din anlayışı dəyişib bir az daha hamiyə qucaqlaya biləcək bir formata. Sə o zaman bəlkə bir şey ola bilər. Amma hal-hazırda ee etnik azlıqların Gürcüstan cəmiyyətində ən azından bir 10 ildə ə yüksək bir şeyə potensial olaraq yüksəlməsi çox çətin bir şeydir. Reallıq olmayan bir şey olaraq görünür. Bu dediyim kimi dövlətin yanaşmasından iləri gəlir, dövlətin baxış açısından iləri gəlir. Burada eyni zamanda yəni diaspora diaspora məsələsində də bilə bir şey deyim. Bu Deməli 3 şey var da, etnik kimliyin kognitiv komponentlərinin şiddətində məskunlaşma növləri əsl olaraq bu bu şeydir, o dissertatsiyadakı son şeydir. 4 strategiyan fərqlidir. Nəyi demək istəyirəm, bilirsinizmi? Məsələn, bu gün Kürdcistan ideoloji olaraq az etnik azlıqlar ciddi bir bölünmüşlük şey yaşayır və bu bölünmüşlük ə bir tərəfdən şişyəlik, bir tərəfdən sönülük, bir tərəfdən regional olan müxtəlif dövlətlərin təsirləri, etnik azlıqları Gürcistan cəmiyyətinə inteqrasiyasında çətinləşdirir. Müxtəlif dövlətlərdən gələn ideologiyalar ciddi bir şəkildə dominant qrup tərəfindən təhlükə kimi görünür. Bu gün Gürcistan azərbaycanlılar hələ də təhsil də alsalar, hələ də Gürcüstan universitetlərində də oxusalar, yəni işləsələr də bu gün yenə də onlar gürcü kollektiv yaddaşında müsəlmanla, islamla və daha çox onunla əlaqələndirilir. Bu da o deməkdir ki, sən hələ də tam olaraq mənim dostum, dostum değilsən. Yəni sən həm olaraq mənim vətəndaşım değilsən. Və bugün, bu gün bu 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 dövlətin tərəfindən bu bağışı da ən yaxşı başqa dövlətlər istifadə edə bilər və bu gün e, regionda e, istər dini kontekstdə, istər milli kontekstdə e, müxtəlif dövlətlərin də ciddi ideoloji təsirləri var və o ideoloji təsirlər də e, e, eyni zamanda etnik azlıqları e, e, yadlaşdırır şeydən bütün ölkədən yadlaşdır. Onlar özlərini biz çox maraqlı bir şey deyirəm. İndi biz araşdırmamızda şok olmuşduq. Yəni kimliyin kimliyini, kimliyini ciddi son dövrdə kimliyin müsəlmançılıqla əlaqələndirilən çox sayda şey çıxmışdı. Bir araşdırma görmüşdü ki, hər sənin kimliyin nədir? Məsələn, mən müsəlmanam. Bu da 90-dan sonraki bölgədə ə, yayılan dini, eee, dini propagandanın və dini ideologiyanın təsiridir. Xüsus ki, bu gün Gürcü tərəfindən bir müsəlmançılıq şimligi onun kollektiv yaddaşında bir qorxu və bir düşmən obrazı yaradır. Bizdə də, ə, bizdə də ə, elə bir ə nəyi yaradır? Savunma mexanizması yaradır. Ona görə də bizdə yaradılan savunma mexanizması ilə Gürcüstanda Gürcülərdə yaratmış olduğu qorxu və təhlükə mexanizması bu iki qrupun qarşılıqlı əlaqələrini çətinləşdirir və multikulturalizm kimi dəyərlərin yaratmasında da Gürcüstanda çox çətinlik yaradır. Mənim prezentasiyam bu qədərdi. çox Bir az çətin, e, ola bilsin bir az çətin danışdım çünki bu biraz akademik araşdırmaydı. Eee çox haşiyəli suallarınızı çəkimədən e, verin, e, müzakirə eləyərim. Ümid edirəm maksimal dərəcədə çalışdım, bunu asanlaşdırıram. Ümidvaram sizi sıxmamışdım. Sağ olun dinlədiyiniz üçün. Mən təşəkkür edirəm. Xüsusilə son dəyindiyiniz mövzular çox önəmli idi mənim açımdan. Təşəkkürlər, çox təşəkkür edirəm vaxtınız üçün və təşkil elədikləriniz üçün uşaqlara bu seminarları qo. Davamınız olsun. Sağ ol gətirdin maraqlı idi. İndi deməli 45 dəqiqə çək səmim ilə yaxşı əla yəni əla bir vaxtdır. Məncə əla alındı. Zaman, hər şey mövzusu, seminar. İndi isə açıq elan olunur sərbəst müzakirə. Kim istəyir sualını versin, etirazını bildirsin. Səhifənin 8-də bilərsən ayan recording